Thank you.
bizim üçün canından keçiblər onlar. Adın tarixlərə yazıblar onlar. Ölməyiblər, qəlbimizdələr onlar. Bir anlıq haray qopdu. Ermənilər dondu qopdu. Biz isə daha da gücləndi. Dəmir yumruq sayəsində. Odlar yurdu Azərbaycan. Qeyrətimiz şərəfimiz. Bir millət, iki dövlət. Azərbaycan, Türkiyə. Bu vətən, bu torpaq mənimdir deyib, üstündə vüqarla gəzdi şəhidlər. Əyninə qanından bir çöynət çəyib, düşmənin yolunu kəsdi şəhidlər. Tək vətənimiz düşməsin dara, baxmayıb soyuğa, borana qara. Cavab vermək üçün o azğınlara, hər bir çətinliyə dözdü şəhidlər. Arzusu göylərə, yerə sığmayan, arada sığmayan, kürə sığmayan, nağıla, dastana, şerə sığmayan, ən ali müqəddəs sözdü şəhidlər. Şəhidlər qeyrət tadı, ucalıq zirvəsidir. Şəhidlər haqqın səsi, azadlıq nəğməsidir. Şəhidlər yatan qəbir, istiqlal türbəsidir. Şəhidlər Tanrımızı sevdiyi bəndlərdir. Şəhidlər ölmür heç vaxt, ömrü dünya qədərdir.